Uşaqlar mənim ən zəif yerimdir. Atılmış körpə, qəmli uşaq, dərdli xəstə bir bala görəndə dünyam alt üst olur. Bu sözləri Instagramda aparıcı Zaur Baxşəliyev paylaşıb. Uşaqlarla videosunu izləyiciləri ilə bölüşən Zaur fikirlərinə bunları da əlavə edib. Allah heç bir ailəni körpəsiz etməsin. Dünyada bütün uşaqlar aydın səma, sülh barış içində yaşasın. Müharibə acısı yaşamasın. Allah heç bir uşağı ata-anasız qoymasın. Sevirəm sizi uşaqlar. Bir də uşaqlar sevirsə, bu artıq həqiqətdir. Onların sevgisini heç nə ilə almaq mümkün deyil.